İnzibati qaydada eşitdiyimə görə 100 nəfər həbs olunub, 10 nəfər haqqında da cinayət işi başlanıb. Saxlanılar harada saxlanılır? Saxlanılar əsasən inzibati qaydada saxlanılar, əsasən qonşu rayonlarda, Qəbələr, Şamaxı və Göyçay təcridxanalarında, çünki İsmailidə təmirlə əlaqədar təcridxana yoxdur. Cinayət işi başlanılanların da bəziləri aparılıb da müşkil cinayətlərin qarşı mübarizə edən Bakı tərəfə əsasən təşkilatçı güman olunan şəxsləri, digərləri də isə həmin bu qeyd elədiyim təcridxanalarda. Bakıya nə qədər adam fərqləriniz var? Eşitdiyimə görə bir 5 nəfər deyə bilmərəm. Eşitdiyimə görə 5 nəfər. Demək olar ki, çoxuna da belə daxil edilmə həbs edilmə. Eyni vaxtda gedib oradan o hasilçilərin iştirakçısı kimi. Adın nə doğrulan bu? Onu da yəni o Məllimmişlik konusunda, Anar Həsən orada. Həbs ediblər və birbaşa müteşəkkil mübarizə idarəsinin həbsxanasına aparırlar. Siz yəni xəbərdar deyir, burada adamlara işgəncə veriblər, səslər işlidir, çövdən, zulüm belə işlidir. Tutulub çıxanlardan da deyir ki, yəni vinkalirlər. Adicə kamerə düşdüyünə görə nəsə Əli Heydər qardaşı, Səftərin qardaşı, böyük qardaşı. Səftər dəstədədir? Səftər də mənə aparılan mənim qardaşımdır. Bakıya aparılır. Yəni bu adamlar ki, gəlib təsadüfi çıxıblar və söhüşü eşidiblər, Səftər müdaxilə edib ki, ağzını təmiz aç, rayon cəmiyyəti sənin üçün quruşka döyür, bir təpik atıb Səftər. Maşınla da o biri bir təpik vurur, sonra Səftər birim vurur. Sonra deməli, tökülüşü cəmiyyət çox olub orada. Döyəndən sonra içəridə o binanın, yanan binanın içindən 8 dənə polisin qadını qaçıranda görürlər. Sadəcə 10 momentdə hazırlıqsız iş olur, tam təbii bir proses. Onları yəni orada çəkə bilmirlər, qaçırılan adamlar. Bəlkə 100 dəfələrlə şeyləmişəm ki, 100 sota vermiş, torpaq vermiş uşağıma, ev tikmə, yerimi yox, bələdiyyədəmdir, bələdiyyədə ki, nə bilim. Sizdən bir şey soruşun, bax, icra başçısı burada, jurnalistlərə dedi ki, Çıraq oteli bilmirəm kimindir, orada yandırılan avadanlıq kimindir, dedi bilmirəm, inandınız mı? Necə? Dedi Çıraq oteli bilmirəm kimindir. Çıraq otağı o üzərini de uğradın mərdir ki, kimisən, kimsənə demək. O özlərinin, burada kimsənin otel, o özlərinin olsa çoxdan almışlar onu şeydən. Əlinə? Haa, özlərinin olub, o da, mənim qohumları olub, bura gətirib, qoyublar, biri başlayıb.